Azərbaycanda yeni növ koronavirus infeksiyasına qarşı peyvəndlənmə məqsədilə Rusiya istehsalı olan Sputnik V vaksininin istifadəsinə başlanılıb. Sözü gedən vaksinin vətəndaşlara vurulması prosesi Bakı Sağlamlıq Mərkəzində aparılır. 18 yaşından yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna bilər. Qeyd edək ki, Sputnik V vaksininin ilk partiyası, yəni 40 min doza peyvənd mayın 2-sində ölkəyə gətirilib.